Sabahın xeyir Azərbaycan, sabahınız xeyir olsun əziz tamaşaçılarımız. Bilirik ki, noyabr ayında paytaxtımızda COP29 layihəsinin keçirilməsi hazırlaşır və bir çox sahələr də bununla bağlı artıq hazırlıqlar uzun müddətdir ki, başlayıb. Bilirik ki, paytaxtımızda gedən yenidən qurma işləri, parkların salınması, yolların çəkilməsi, eyni zamanda da bu turizm sahəsinə, otellərə, yollara, bir çox sahələrə, nəqliyyata aiddir. Biz də düşündük ki, bugün standartlara cavab verməyən otellərin ulduzlarının ləğv olunması ilə bağlı bir xəbər eşitmişik. Bu mövzu ilə bağlı danışaq. Otellər necə fərqlənəcək, qiymətlərinə necə təsir eləyəcək, ümumiyyətlə COP29 öncəsi otellər buna hazırdılarmı? Və efirimizin ilk qonağını isə təqdim edib, maraqlı bir söhbətimizə başlayırıq. Efirimizin ilk qonağı Azərbaycan Turizm Bürosunun İdarə Heyətinin sədr müavini Rəşad Əliyevdir. Rəşad bəy, sabahınız xeyir, hoş gəlmişsiniz. Hoş gəldiniz, necəsiniz? Uğurlu olsun, çox sağ olun. Təşəkkürlər, sizin də minnətdarım. Rəşad bəy, gəlin bir qısaca öncə bu məsələyə aydınlıq gətirək, aydınlaşdıraq ki, ümumiyyətlə ulduz meyarı nədir və hansı cəhətlərə görə, xüsusiyyətlərə görə verilir? Bir də bildiyim qədərilə Azərbaycan Otel Assosiasiyasının ulduz təsnifatı ilə bağlı 248 kriteriyası olmalıdır ki, bunlardan da 4-ü əsasdır ki, otellərin xidməti bu kriteriyə uyğun olmalıdır. Onlar hansılardır? Çox sağ olun dəvətə görə ilk öncə. Mən ümumi ulduz təsnifatı barədə məlumat vermək istəyərdim. Turizm haqqında qanuna görə mehmanxana fəaliyyətə başladığı müddətdən 6 ay ərzində mütləq ulduz təsnifatından keçməlidir. Əks halda fəaliyyət göstərə bilməz. 6 ay ərzində? Bəli, 6 ay ərzində. Fəaliyyətə başladığı müddətdən 6 ay ərzində. Ümumiyyət turizm haqqında qanunda hələ meyarlara gəlmədən otel olmaq üçün bəzi kriteriyalar var. Bunlar hansılardır? Birinci, mütləq mehmanxananın 11 və ya daha artıq nömrəsi olmalıdır. İkinci olaraq, mehmanxananın qəbul qeydiyyat ərazisi olmalıdır. Hansı ki, qonaqlar gələndə orada rezervasiyaları təsdiq edib nömrələri daxil olurlar və mütləq gündə ən azı bir dəfə qidalanma təmin edəməlidir. Bu üç meyardan hər hansı biri yoxdursa, biz ümumiyyətlə o yerləşmə vasitəsinə otel statusu verə bilmirik. Hələ oradan başlayır. Bəli, hələ oradan başlayır. O meyarlara cavab verənlər isə ulduz təsnifatına cəlb olunur. Ulduz təsnifatı dediyiniz kimi Dövlət Turizm Agentliyinin kollegial qərarı əsasında təsdiqlənir. Orada 249 meyar mövcuddur. Mən birini əsli saymışam, 248 dedim. 249 meyar mövcuddur. Azərbaycan Turizm Bürosu və Azərbaycan Otel Assosiasiyası tərəfindən bu auditlər yerinə yetirilir. İlk öncə otellər audit planına salınır. Ondan sonra bu 249 meyar, tətbiq olunur otelə və yoxlanılıb audit hesabatı çıxarılır. Audit hesabatından sonra isə Azərbaycan Turizm Bürosu artıq mehmanxananın ulduz təsnifatı haqqında qərar verir. Bu 249 meyar əslində haradan gəlir, biraz o haqda da məlumatı vermək istərdim. Deməli, Avropa Otellər, Restoranlar və Kafelər Assosiasiyası fəaliyyət göstərir. Bu assosiasiya bütün Avropa ölkələrini birləşdirən bir assosiasiyadır. Bu assosiasiya 2009-cu ildə Avropa Ulduz Təsnifatı Birliyi Hotel Stars Union təşkilatını yaradır. Bir ümum qaydalardır da bunlar bəli, bu sahə bəli, üçün. Bəli, ümum qaydalardır. Burada 26 ölkə üzvdür bu birliyə. Azərbaycan da onlar biridir və orada kifayət qədər otelçilikdə böyük təcrübəsi olan, məsələn, İsveçrə, Almaniya kimi ölkələr mövcuddur. Bu nə deməkdir? Bu o deməkdir ki, İsveçrədə, məsələn, bir üç ulduzlu otel hansı meyarlara uyğun yoxlanılırsa, Azərbaycanda da eyni şəkildə yoxlanılır, eyni ulduz təsnifatı verilir. Yəni, bu qlobal bir yanaşmadır. Biz o meyarları özümüzə uyğunlaşdıraraq, kollegial qərarla təsdiq etdik və ondan sonra da ulduz təsnifatı. Rəşad bəy, bir məqam maraqlıdır. Baxın, siz yoxlanır zamanı ən çox rastlaşdığınız problemlər nələr olur? Yəqin ki, oteldən danışanda müxtəlif insanlar, müxtəlif ölkələrdən gəlirlər. Ən önəmli məqamlarından biri təmizlik məsələsidir. Ölkəmizdəki otellərdə, fərqi yoxdur, 3 ulduzlu, 4 ulduzlu, 5 ulduzlu, otellərin təmizlik dərəcəsi necə qiymətləndirilir? Nə qədər önəm verilir buna? Təmizlik və gigiyena 249 meyarın içində bizdə 4 məcburi meyar var ki, o onlardır. Bəli, 4 məcburi meyar, təmizlik, gigiyena, işçi heyəti, ümumi təsirat və saxlanma vəziyyəti. Biz bu 4 meyarı ayrı bir QNR dediyimiz bal sistemi ilə təkrar bir daha yoxdur. Olmazsa olmazlardır. Bəli, bəli, onları təkrar
çalışırlar, otelin bütün əraziləri üzrə yoxlayırıq. Çünki təmizlik gigiyena ümumiyyətlə qonağın belə deyim, istirahətinə birbaşa təsir edən məqamlardan biridir. Həm ölkənin imici olsun, həm otelin özünün imicinə təsir göstərən məqamdır. Çünki gələn qonaq xəstəlik tapmasın. Bəli, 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 təbii ki. Biz o tip otellərdə, məsələn, hansı ki təmizlik gigiyena ümumiyyətlə standartlara cavab vermir, belə otellər 29 ədəd idi. Biz onlara 3 ay müddət vermişik ki, bu belə deyim, çatışmazlıqları aradan təzəlikcə olan yoxlanışın nəticəsidir. Bəli, bəli, biz klassifikasiya başlayanda 29 otel ulduz təsnifatından kəsildi. Yəni heç bir ulduz dərəcəsi. Neçə ulduz otelləri idi bunlar əsasən? Bunlar neçə ulduz, yəni belə deyim, otellərin hal-hazırda olan məsələn özünü adlandırmağı başqa şey, bizim ulduz təsnifatı elədiyimiz başqa şey. Bayaq da məsələn bir ümumiyyətlə terminologiya var. Xəyallar və gerçəklər məsələsi. Terminologiya var ki, otellərin ulduzlarının geri alınması belə bir şey yoxdur. Əslində otellərin ulduzu yox idi. Ulduz təsnifatından keçəndən sonra sadəcə onlara ulduz dərəcəsi təyin olunmuşdu. Ulduzsuz qaldılar. Bəli, bəli, bəli. Bu 29 otel ulduzsuz qaldı, belə desək. Onlar indi 3 ay sonra təkrar auditə cəlb olunub, təkrar ulduz dərəcəsi təyin olunacaq. Bu ulduz dərəcələri təyin olunandan sonra belə deyim, siz də bəlkə görmüşsünüz, bir çox otel özünü fasad reklamlarında və digər belə deyim, təbliğat vasitələrində sosial media platformalarında 2-3 ulduzlu otel məsələn özünü 5 ulduzlu otel kimi göstərirdi və o kölgəsidir də digər ulduzların işıq saçır. Biz Dövlət Reklam Agentliyi ilə birgə bir işçi qrupu yaratdıq. Ondan sonra həmin otelləri təyin elədik. 2 kateqoriyaya ayırmışdıq otelləri. 70 otel belə deyim, hansı ki ulduz dərəcəsi təyin olunub, amma özünü başqa bir ulduz dərəcəsi ilə təbliğ eləyir. Bu otellərin bütün çöl fasad reklamları hamısı demontaj olundu. 77 otel də var idi, hansı mən ilk dediyim 3 kateqoriyanın heç birini qarşılamır və bunlar ümumiyyətlə otel statusu ala bilmir. Otel statusu ala bilməyənlər nəinki ulduz, ümumiyyətlə reklamının yanında hotel sözünü belə istifadə eləyə bilməz. Biz həmən o hotel sözlərini də həmən yerləşmə vasitələrindən demontaj etdik. Amma qısa bir statistika var, siz də deyərdiniz. Bugün Azərbaycanda 5 ulduzlu otellərin, 4 ulduzlu otellərin sayı nə qədərdir? Belə deyim, bizdə ümumi 220-yə yaxın otel Bakı və Abşeron yarımadasında ulduz təsnifatından keçib ulduz dərəcəsinə layiq görülmüşdür. Onlardan 10-u 5 ulduzlu otellər. 15 ulduzlu otelimiz var. 15 ulduzlu otellər təşkil edir. 20 ədəd 4 ulduzlu otelimiz var. Qalan geriyə qalan otellər isə 3, 2 və 1 ulduzlu otellərdir. Aydındır. Rəşad bəy, bir məqam da maraqlıdır. Buyurun. Bəs hostellarda bu özünü necə göstərir? Bilirik ki, məsəl üçün son illər ölkəmizdə keçirilən müxtəlif bəli. Yarışlara görə adicə Formula 1-i götürsək, bəli. Çox turistlər gəlir və bu turistlər üçün əsas orada Formula 1-ə baxmaqdır da. Onlar üçün bəli. Otel lüks anlayışında deyil, daha çox gecəni yatıb səhər tezdən durub bütün şəhərə baxmaq üçün, yəni onlar üçün önəmli olan məqam budur. Və bununla bağlı da ölkəmizdə əsas da paytaxtımızda hostelların açılması artıb. Bununla bağlı sizdə necə olur yoxlanışlar? Biz ümumiyyətlə bu otellərdən əvvəl keçən dekabr ayından başlayaraq bütün ölkədəki təkcə oteli bütün yerləşmə vasitələrini monitoring eləmişdik. Hotellər dediyim o 249 meyar əsasında ulduz təsnifatından keçirilir. Hostellər və digər yerləşmə vasitələri, qonaq evləri isə AZES 96 dediyimiz dövlət standartı mövcuddur. Bu standart tərəfindən qəbul olunan rəsmi dövlət standartıdır. Orada belə deyim, əsas meyarlar var, hansı ki təmizlik gigiyena bunlardan belə deyim, əsasını təşkil edir. Biz o meyarlara uyğun həmən o yerləşmə vasitələrini monitoring eləmişik. Burada ulduz məsələsi olmur ama. Ulduz məsələsi deyil. Biz onun üzərində çalışırıq. Ümumiyyətlə gələn ildən o digər yerləşmə vasitələrinə də biz bir yanaşma tətbiq eləmək istəyirik. Ulduz olmasa da onların da yenə keyfiyyətinə görə hər hansısa bir sıralama və ya reyting tətbiq edilməsini düşünürük. Az öncə siz çox həssas bir məsələyə toxundunuz. Otellərin özlərinin mövcud ulduz səviyyəsindən daha qabarıq bir şəkildə təqdim etməsi, reklam etməsi və s. Bax, bəzən də həqiqətən müşahidə edirik ki, otelin o ulduz təsnifatı ilə imkan potensialları uzlaşmır. Məsələn, öz başıma gələn bir hadisəni deyəcəm. Rayonlarımızın birində bir tədbirlə bağlı yollanmışdıq. 5 ulduzlu otellərdən birində qalırdıq. Tədbirdən sonra qayıtdıqda təxminən gecə saat 12 radələri idi. Resepsiyona zəng vurub,
eləyə biləcəyimiz bir şeylərin olmasını soruşduqda söylədilər ki, artıq saat 12-dir və biz bu saatdan sonra restoranlarımızın heç biri xidmət göstərmir. Söyləndə ki, axı bura 5 ulduzlu oteldir. Ümumiyyətlə maraqlıdır. 12-dən 5 ulduzlu otelin belə bir komfortu varmı? Və belə bir hallarla rastlaşanda qonaq, ziyarətçi nə etməlidir? Dərdini kimə deməlidir? Belə deyim, 5 ulduzlu oteldə mütləq mənada 24 saat ərzində xidmət olmalıdır. Hətta məsələn reception xidmətinin 24 saat olması bizdə hətta o 3 ulduzlu oteldən başlayır. Yəni 3 ulduzlu otellərdən başlayır reception xidməti. 5 ulduzlu oteldə mütləq şəkildə onların qida və içki bölməsi, restoran fəaliyyət göstərməsə belə ən azı room servis mütləq qidalanma təşkil olunmalıdır. Biz gələn ilin yanvar ayından etibarən artıq planı hazırlamışıq. Bütün regionlardakı otelləri ulduz təsdiqatından keçirdəcəyik və onların müvafiq ulduz dərəcəsi təyin edəcəyik və ondan sonra da Dövlət Reklam Agentliyinə apardığımız eyni proseduru region otellərinə aparacağıq. Hansı ki, özlərini başqa cür təqdim edən otellərin belə deyim, ulduzları demontaj olunacaq. Mən yenə də deyərdim, bir çox ölkədə onu qeyd etmək istərdim ki, xidmət keyfiyyətini istehlakçı özü tənzimləyir. Yəni bizim istehlakçılar da, bizim belə deyim, həm yerli, həm xarici turistlər də nə qədər oteldən tələbkar olsa, o otellər də xidmət keyfiyyətini o qədər inkişaf elətdirəcək və ulduz təsdiqatından keçən otellər barədə də hər hansı bir problemlər yaşanarsa, təbii ki, Dövlət Turizm Agentliyinə müraciət oluna bilər və Dövlət Turizm Agentliyi də mütləq şəkildə tədbir görəcək. O zaman Rəşad bəy, bir də deyərdiniz bizə, COP29 ilə bağlı olaraq bizim otellərimiz nə dərəcədə hazırdır bu layihəyə və bəlkə məsəl üçün bu layihə ilə bağlı olaraq xüsusi göstərişlər var ki, məsəl üçün deyək ki, normal layihə olmadığı çərçivədə əgər bu keçərli olardısa, məhz bu xarici tədbirlə, beynəlxalq tədbirlə bağlı bu öhdəliklər də otellərin belə deyək, boynuna qoyulub. Mən belə deyərdim, əslində düzdür, COP29 tədbiri çox böyük bir tədbirdir, həm ölkənin imici üçün, həm bizim özümüz üçün, həm turizm baxımından. Amma Azərbaycan bu tip tədbirlərdə kifayət qədər sözünü demiş bir ölkədir. Məsələn, biz neçə illərdir Formula 1 tədbirini keçirir. Orada kifayət qədər qonaq profili gəlir, bu qonaqlar yerləşir otellərdə. Yəni, otel sənayesindən biz Dövlət Turizm Agentliyi olaraq əslində çox razıyıq. Həmişə ümumiyyətlə bu tip tədbirlərdən həm üzü ax çıxırlar, həm ümumiyyətlə dövlətə dəstəyi mənasında da olsun. Çox yaxşıdır. Mən deyə bilərəm ki, COP29 tədbirinə otellər tam olaraq hazırdır. Biz bu barədə də bir çox tədbirlər görmüşük. Bayaqdan ancaq otellərin belə deyimdə cəzalandırılması və s. danışırıq. Məsələn, ulduz təsdiqatının özünü biz dəstək olaraq bu il bütün otellərə həm auditi, həm birinci ilin ulduz klassifikasiyasını tam olaraq ödənişsiz həyata keçirdik. Ondan sonra bizim böyük bir Azərbaycan Otel Assosiasiyasından bir yerdə böyük bir təlim proqramımız oldu. 12 modundan ibarət bütün yerləşmə vasitələrini cəlb elədik biz. Həm demonstrativ olaraq orada belə deyim, təmizlik yenə necə riayət eləmək lazımdır, necə xidmət göstərmək lazımdır, qida içki bölməsi necə olmalıdır. Bunlardan belə deyim, birləşdirib böyük bir təlim proqramı keçdik bütün otellərə. Ondan sonra mətbəx idarə edilməsi ilə bağlı otellərə təlimlər keçirdi. Həm bu ümumi idarə etmə, həm də ki COP29 tədbirinə gələn qonaqlar üçün vegan, vegetarian menyuların hazırlanması istiqamətində də belə deyim, fəaliyyətlər oldu. COP29 belə deyim, birinci deyil və axırıncı da olmayacaq. Ona görə biz belə deyim, bu meyarlarda, tendensiyalarda hər hansı bir tədbirə görə ümumi ölkənin xidmət keyfiyyəti standartına görə tətbiq edirik. Və hazırlıq səviyyəsi də kifayət qədər yaxşıdır. Təşəkkür edirik. Bizə ətraflı şəkildə məlumat verdiniz. Uğurlar sizə arzulayırıq. Çox sağ olun, gününüz uğurlu olsun. Sizin də. Əziz tamaşaçılarımız, nəzərinizə çatdıraq ki, efirimizin qonağı Azərbaycan Turizm Bürosunun İdarə Heyətinin sədr müavini Rəşad Əliyev idi. Əziz dostlar, biz isə sözü bizim mətni ötürəcəyik.